Hələ şəhəriyə vəziyyət necədir orada? Birazdan efirdir, haradasan sən? Hələ Şamaxıdayım, çıxmamışam. Nə Şamaxı? Çatdıracaqsan sən? Narahat olma, 10 dəqiqə gəlim, 10 dəqiqə. Ay kişi, axırıncı model Grand Cherokee-dir. Jeep deyil bu, hələ belə maşın deyil. Davay, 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 uzatma. Oldu. Nə danışır əvvə? Uçduq. Çatmışam mən. Haradasa yarım saat vaxtım var ki, çayımı içim, əynimi də dəyişim. Yaxşı, tez gəl, başlayırıq artıq. Davay, tez. Oldu.